Hələ də bu köhnə primiçkalardan bezmədiniz. Bax bunları tullayırıq. Bax, mağazamızda bitmişdi. Yenidən sizlər üçün gətirdim. Qış aylarında ən çox hər avtomobildə lazımdır bax bu. Yaxınlaşdır bir dənə içini göstərim. Baxın əziz izləyicilər. Bax belə bir nasosu gəlir təkər doldurmaq üçün orijinal. Yəni 2024 modellərin üstündə gələn nasosdandır. Gördüyünüz kimi belə bir maşını xortlamaq üçün primiçkası gəlir. Həmçində bax gördüyünüz kimi burada, yəni getmisən qardaşım uzaq məsafəyə, telefonun zaryadkası qurtarıb, bax bundan qoyub, yəni bura taxıb telefonun zaryadkaya qoya bilirsən. Bir də ki indi bunu sizə göstərəcəm maşın necə xortlamağı. Yaxınlaşdırın. Bax hal-hazırda izləyicilər gördüyünüz kimi ayırmışıq klimiyaları. Bax ayırmışıq. Bir də nə dəyməsin. Bax burada gördüyünüz kimi yeri var. Bax, açırıq. Bax bu şəkildə. Taxdıq bura. Baxın əziz izləyicilər, qoşduq gördüyünüz kimi. Bax indi gedib maşını xortlayacaq. Bir dənə gedib maşını xortlayaq. Baxsın izləyicilərimiz. Yəni, çox gözəl bir məhsuldur. Hər avtomobildə də lazımdır. Hər birinizin avtomobildə məsləhət görürəm. Gördüyünüz kimi izləyicilər, bir saniyə maşını xortladı. Maşını xortlayır, super. Yəni gedirsən qardaşım dağa və yaxud istirahətə. Maşının yatır, yəni akkumulyator yatır. Qardaşım xortlayırsan, yola davam edirsən. Hətta 2 aylarla, 3 aylarla qalmış maşınları belə bu powerbankımız xortlayır. Yeni məhsuldur. Yaxınlaşın avtomobil mağazasından siz də əldə edin. İzlədiyiniz üçün çox sağ olun.